Şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları, erməni terrorundan zərər çəkənlər sosial dəstəklə təmin olunur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev media qurumlarının rəhbərləri ilə görüşündə deyib. O bildirib ki, bu dəstək tədbirləri çərçivəsində 40 min şəxsə 46 min xidmət göstərilib. Azərbaycan Mina Təmizləmə Agentliyinin 25 nəfər mina axtaranına təlim və keyfiyyətə təminat şöbəsi tərəfindən bölmə və qrup rəhbəri kursları keçirilib. Bildirilib ki, ANAMA mütəmadi olaraq sahə işçilərini bilik və bacarıqlarının artırılması məqsədi ilə müvafiq təlimlərə və ixtisas artırma kurslarına cəlb edir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 9-13 dərəcə isti, Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq.